Hər vaxtınız xeyir, hər birimiz xoş gəlmişik. Hər vaxtınız. Bugün biz buraya, bir kiçik məclisdə Milli Müqavimət Hərəkatının bir illik yubileyini qeyd etməyə girişmişik. Və simbolikdir ki, biz bura bir uzun, başdan, şəhərdən uzun bir məsafə qət edib gəlmişik. Rıza Səfəsovun qapısında bu yubileyi qeyd edirik. Mən kişilərlə, hər birindən əsli görüşürük. Xanımları salamlayıram. Bizim mübariz xanımlarımızı. Mən həmişə demişəm, apardığımız mübarizə yalnız xanımların sayəsində nəticələnə bilər və mən ümidim onlara bağlıyam. Cəmiyyətdə hətta o kişilərdən yarı-yarı məsuliyyət daşıyırlarsa, mən bilirəm ki, bizim mübarizədə xanımlar ən önəmli yerlər tuturlar və hər vaxtda kişilərdən fəaldırlar. Mən sizə minnətdarlığımı bildirirəm ki, əlbəttə ki, bu yolu gəlmişsiniz bu həyətə, burada Təfərsovun həyətinə. Bəli, həm də Rıza Səfərsov bugün ad günüdür. Neçə yaş tamam olur? 38 yaş. Hələ zaman oğlandı, bütün mübarizəsi qarşısındadır. Bizim toxumuz ondan yaxşıdır. Və baxmayaraq ki, hadisələr belə gedir, biz ağır mübarizə aparırıq. Mən inanıram ki, bugün mübarizəmiz mütləq qüvvət nəticələnəcək ki, Azərbaycan özünün demokratik inkişaf yolunu tapacaqdır. Və biz də digər demokratik hazır ölkələrin sırasına qoşulacağıq. Bir daha qısaca ilə hər birinizi bir daha salamlayıram ki, bugün məclisə girişmişik. Kimsə ürəyindən hansısa sözlər seçirsə, ürək sözlərini deyəcəksə buyur. İlk növbədə Aydın bəyə mən söz verirəm. Digər gənclərdən də kim nəsə demək istəsə buyurun. Qısaca öz ürək sözlərinizi bildirək. Sağ olun. Mən də bilmem, Milli Müqavimət Hərəkatının bildirilmiş yubiley idi. Münasibətlə hamımız üçün Milli Müqavimət alətini təbrik edirəm və ümid edirəm ki, qarşısına qoyduğu bu hədəfə, qarşısına qoyduğu bu müqəddəs məqsədən çatmaq uğrunda biz yolumadan mübarizəmizi birlikdə aparacağıq və sonda Namzət bəyin dediyim kimi demokratik əvaliyyəti, ədalət ölkənə, qanun şah olduğu bir ölkəni, bir cumhuriyyəti qurucuları olacağını və bunu hökmən, inandım, inanıram. Və eyni zamanda bir nəfəs səkən çıxarıb edəcəm bizim əqidə dostlarımız, Milli Müqavimət Hərəkatının yaradıcılarından biri. Rıza bəyin də doğum günüdür sabahına bu münasibətlə bütün Milli Müqavimət ailəsini başda onun bilmirəm, həyat yoldaşı deyim, yoxsa dava yoldaşı deyim. İkisindən bir yerdə, hamısla bir yerdə Fərhamət xanımla təbrik edirəm. Gün olsun, tezliklə bu proses, bu intizara, bu ayrılığa son qoysun inşallah. Ümid varam ki, bay qoyulacaq bu. Və bir ciddi bir belə bir məclisi onun burada ablamla birinci qamiləmiz var. Qozunun təfəsinə dəyiyini. Hamınızı təbrik edirəm. Allah sağlıqlı ömür qismət eləsin. Allah bu davada, bu qarşımıza qoyduğumuz müqəddəs davada bizi yolumuzdan azdırmasın. İnşallah azdırmasın. İnşallah hamınızı rəhmət edəcəksiniz. Amin. Sağ olun. Fərman xanım, ev sahibəsinin sözü sizə verir. Qısaca öz əkilləridir. Mən hər bir qapımızı açıb evimizə təşrif buyuran insanlarımıza xoş gəldim deyirəm. Siz hamınız mənim üçün qardaş kimi, bacı kimi, abi kimi, avlat kimi. Rıza bəy az əvvəl zəng eləmişdi. Özü sizin hamınızı salamladı və bildirdi ki, mənim səlahiyyətli nümayəndəm sənsən. Ona görə də hər kəsə salamlı çatdı. Xoş gəldin deyir. Ona görə də mənim dəyərli qardaşlarım. Mən bugünkü tədbirdə bir etirafda da bulunum. Rıza bəy Səfərsoy 6 aydır həbsdədir. Artıq 6 ay olacaqdır. Mən Milli Müqavimət Hərəkatının təbirli, dözümlü üzvlərinə öz təşəkkürümü bildirirəm ki, Rıza bəy Səfərsoy ərkətin, Kroğun xanımının hər cür şıltaqlığına dözüblər. Bəzən olub ki, kiməsə, yəni, səhvdə yüksəltmişəm, bəzən olub ki, yəni, kiməsə ərk eləmişəm, kimdənsə umut hiss eləmişəm, ona görə də hər kəsdə
ricam odur ki, üzrünü sayın, arz edin ki, qədər tezliklə azadlar. Sizin də məndən zəhmətiniz olsun. Bir də Milli Müqavimət Hərəkatının 1 yaşını Zəbəy Səfərsoyun isə 48 yaşını təbrik edirəm. Mən Zəbəy Səfərsoyla gurur duyuram, bir xanım əfəndi olaraq. Bütün təbriklərə qoşuluruq. Heç qoşuluruq. Hamımız qoşuluruq, alqışlar. Arada qalanda bugün biz bir baxış keçirə bilərdik. İndi müqavimət hərəkatının birlik yola. Mən düşünürəm ki, buna ehtiyac yoxdur. Yəni, bir-bir səhvlarımızın, təşəbbüs qaldıran bu hərəkatın başlanan təşəbbüs qaldıran Demir bəyin, Oxtay bəyin, İzzət doktorun, digərlərinin, hansı ki, kimisə adını çəkmədən, bizə deməzlər. Hər kəsin adlarını sizə qeyd edəcək, uzun bir siyahı alınar. Aydın bəy, sizin Zafər Fəsini. 5000-dən yuxarı. Bir də mən istəyirəm ki, tamın adını çəkməyə ehtiyac yoxdur. Əsasən ilə Demir bəyin adını çəkdim, Oxtay bəyin təşəbbüs keçirlərin adlarını çəkdim. Kifayət, bəli. Dərslər sizə ala bilərsiniz. Kimsə söz deyə biləcək? Buyurun. Biz bu təbriklərə qoşuluruq, müqavimət hərəkatının başdan biz də bəy olmaqla təbrik edirik. Arz edir ki, bu rejimə qarşı qalib olaraq Rıza bəyə bütün siyasi məhzlərinə azadlıq tələb edirik. Allahın köməyinə azad, demokratik ölkəni biz Azərbaycanda quracaq. Biz də Avropa kimi yaşamaqdır. Avropada insanlar insan kimi yaşayır. Çörəyi bozar, mən qohumlarım yaşayır Avropada. İnsan kimi yaşayır. Biz də istəyirik ki, Azərbaycan xalqı heylə bir ölkədə yaşayaq, o da Azərbaycan xalqının köməkli ilə biz bu rejimə qalib gələcəyik, din sivil yolla. Özdə bəyə öpürük, başda olmaqla bütün siyasi məhzələri azadlıq tərəb edirik. Hörmətli qonaqlar, hamınızı xoş görürük. Allah canınızı sağ eləsin. Sağ olun ki, bu gündə hamımız bir yerdəyik. Mən də qardaşım, bazım kimi bu ailənin bir üzvüyəm. Allah sizləri var eləsin, ətrafımızı daha çoxu. Və Namizəd bəyən, Ədalət bəyən dedikləri fikirlərin hamısına qoşuluruq, Paşa bəyən. Təbii ki, burada hamımızın demək olar ki, fikirlərimiz birdir. Təbrik edirik Rıza bəydə müqavimət hərəkatının yaradılmasının illiyini də. Mən bir beç şeirindən ümumun məfkurədə bir fikrimi bildirmək istəyirəm. Qeyrətli oğulların hamısı bu saati demək olar ki, 300-ə yaxın zindanda yatan qeyrətli oğullarımız var. Hamısı yəni özünə görə öz təsəvvürünü eləyir və bu hakimiyyət haqqında fikirlərini bildiriblər. Ona görə də rəs məhkum olunublar. Deyir, qeyrət yoxsa bir kişinin qanında dərisinə yer etdiyim biz yazıq. Ərlərin, oğurların gözündə gədə kişi, kişi əyri, düz yazıq. Bir qanmazın qabağında alışsan, yanmağını nöqsan sayar ona adam. Anlamazı anlatmağa çalışsan, yana-yana söylədiyin söz yazıq. Təbii ki, burada bir dərin mənalar var ki, həqiqətən də qeyrətli oğullarımız hamısı bu düz sözü deyən, haqq sözünü deyənlər istər istəməz bu saatı məhkum olunublar, yatırlar, zindandadırlar. Yəni, Rıza Səfərsoy başda olmaqla. Mən Azərbaycan tarixində, yəni belə bir indiki zaman çərçivəsində bu dövrdə Rıza bəy ailəsi kimi bir nömrəli fədakar ailə görmürəm. Düzdür, Tofiq Yaqublunun da ailəsi o formatdadır. Yəni, bir xanım olaraq, hər ikisi qazidir, hər ikisi vətən yolunda canlarını veriblər, bu qədər döyüşürlər, haqq ədalət uğrunda da öz fikirlərini nə qədər deyirlər, ancaq heç bir demək olar ki, əldə heç nə eləmək olmur. Ancaq zindanda yatırlar. İnşallah tezliklə Rıza bəyi bu öz ocağında görək. Sağ ol. Bu günləri biz bura yaşmışıq, Milli Müqavimətin üzvləri kimi və bu Milli Müqavimət hərəkətlilərinin üzvlərinə hamısını salamlayıram, başda Namizəd bəy olmaqla, Ənvər müəllim olmaqla, Zəhrəddin Əfəndi
Mən bu gün fərq edirəm ki, Milli Müqavimət Hərəkatının üzvüyəm. Bu günləri Milli Müqavimət Hərəkatının bir yaşı tamam olur. Və İrza bəy Səfərsoğunda səhər ayın 6-sında 48 yaşı tamam olur. Təbrik edirəm. Hamınızı xoş gördük. Və bizim məqsədimiz, əmacımız vuruşu Azərbaycan dövlətində milli hökumətimizi, dövlətimizi azad edib, xalqı azadlığa qovuşduraq və xalqıma da müraciətindədir. Amma gəlib Milli Müqavimətə üzv olsun, öz azadlığımıza qovuşaq, insan kimi yaşayaq, siyasi məhbuslarımız olmasın, dövlətimiz qanun çərçivəsində yaşasın, amma xalq olaraq bərabər olsun, azad yaşasın. Mən xalqıma və Milli Müqavimətinə hamıya azad yaşamağı, azad hökumət qurmağı, azad dövlətimizi, dövlətimizdə yaşayıb, insan kimi yaşamağı tövsiyə edirəm. Gələcək övladlarımız hamısı azad yaşasın, sabahlı yaşasın, elmli yaşasın. Bu səfalət içində yaşamasın, haqsız, hüquqsuz dövlətdən yaşamasın. Mən bunu arzu edərdim və özüm kimi əminəm ki, bizim böyüklərin sayəsində biz də xalq olaraq onların arxasında yürüyüb, öz azad dövlətimizi quracaq. Və biz də İrza Səfərsoy bəy başda olmaqla bütün siyasi məhbuslara azadlıq tələb edirəm. O gün olsun ki, inşallah xalqın köməkliyi ilə bütün məhbusların hamısı azad olsun və azad xoşbaxt dövlətimizdə yaşayaq. Sağ olun. Sağ olun. Hanımlarım, sevgi olun. Mən də tərifləyə götürürəm. Mən də səfər soyunu bugün, bugünləri daha doğrusu sabırı durumdurum. Bir mətliyim dedirəm. Bir də Milli Müqavimət Hərəkatının bir yaşı olur. Yəni, ikisi də üçlükdə yəni, tərif edirik. Allah sözü, Oza Bey səfər soyu tezliklə qapsatlar və bu gözəl bu həyətdə çox gözəl bir yığımcaq yəni. İnşallah. İnşallah. Bu da bir tam özü, bir elində özü də olmuşsa. Yəni, zahirlə hamı bilir ki, müqavimət hərəkatının təşkilatlarından biri Oza Bey səfər soyu və Teymur elindədir. İkisi də burada yoxdur. Biri Svetsət hədir. Biri də həbsdədir yəni. Ürəkləri buradadır. Ürəkləri bizlədir. Ürəkləri bizlədir. Ürəkləri buradadır. Və biz hər kəsə buradan təşəkkür edəm, hamı gəlib bura. Çox sağ olsunlar. Yəni, o gün olsun, yenə deyirəm. Bütün arzularımız yerinə yetsin. Hər kəsə istədiyimiz azad Azərbaycanda yoxdur. Amin. Başlayın. Kimin sözü var ki? Hamınız salam deyirəm. Mən də bir bacı kimi arzu edirəm ki, Rıza da tezliyinin gəlsin evinə. Hamımız qovuşaq dillərimizə. Allah canını sağ eləsin. O bizim üçün siz hərəkətdən danışırsın. Onca mən bu hərəkətdə deyiləm. Bir bacı kimi tezliklə gəlməyini arzu edirəm. İnşallah. Hoş geldiniz dostlar. Bugün demək Rıza bəy Səfərsoyun 48 yaşı münasibəti ilə həmçinin də Milli Müqavimət Hərəkatının bir yaşı qeyd edirik. Rıza bəy Səfərsoyun ad günü 6 maydadır, ancaq Milli Müqavimətin də ad günü əslində 28 apreldədir. İkisini də birləşdirmişik, 5 mayda qeyd edirik. Yoldaşlar elə münasib bildilər. Bir daha hər ikisini, təşkilatımızı da Rıza bəyimizdə təbrik edirəm. Buradan Teymur bəyə, Oktay bəyə, Rasim bəyə, ümumiyyətlə təşkilatımızın burada olmayan üzvlərinə, Nüsrət bəyə,
adını birini çəkərəm, biri yadımdan çıxar. Namizəd bəy demişkən incilik olmasın. Ümumiyyətlə milli müqavimət ailəsi üzvlərinin hər birini təbrik edirəm. Ailə kiçik bir dövlətdir. Biz öncə milli müqavimət ailəsini qoruyaq, sonra da Azərbaycan dövlətini qoruyaq. Deyəcəklərim bu qədər. Başqa da kimin nə sözü var? Sağ olun, sağ olun, Allah olun. Günəcüsü bu tortu qələbə tortudur. Amin. Ortasına ancaq bir söz yazar, zəfər tortu. İnşallah. Əsl zəfəri daha, indiki zəfər yox, əsl zəfər. Yalancı zəfərdir. Zəfər deyil, amma zəfər deyil, axı şəhid gələk, qırğındır, qiyamət deyil. Fərqanə xan, çək. Təbrik edirik, təbrik edirik. Musa bəy, təbrik edirik, milli müqavimətə təbrik edirik. Allah yoluna gəlsin, inşallah. Musa bəyin əqidə dostlarının bugün bir arzusu var, tort kəsiləndə. O arzunu mən dilə gətirim. Rıza bəyin və Rıza bəyin timsalında bütün siyasi məhbuslarımızın azad edilməsi. Həmçinin də Azərbaycanımız qapalı həbsxanadır. Bilirsiniz də, üst açıq həbsxanadır. Azərbaycanımızı da tezliklə azad görmək arzusu ilə. Azərbaycana azadlıq tələb edirik. Azərbaycan da məhbusdur. Bütün xalqa azadlıq. Mən tələbədə bax. Böyükləri sizsiz. Pərvanə, qalxın. Qalxın, abilərim hərəsi bir tərəfdə. Bıçaq. Tortun kəsir. Verin. Abi, hamımız da üçümüz. Abi, üçümüz. Hə, de dostlar, eşidir səsi. Hə, salamlar olsun, qardaş, salamlar. Çox sağ ol, hoca dayım, çox sağ ol. Var ol, var ol, Rıza bəy. İnşallah evin eşiyində. Amin. Ben səhliyim, sənin yanındayım. Sən, nə var, nə yox. Sağ ol, var ol, öpürəm. Səsin həmşə yaxşı gəlsin. Tezliyilə burada görüşək. Neçə yaşın olur, qardaş? 48. Hə, təbrik edirəm, təbrik edirəm. Eləyirik, təbrik eləyirik. Fərqanə bax. Tezliklə Allah qapını açsın. Tezliklə evində yaşayın, ailəndə səni gözləyirik və qarşılayacağıq. Amin. Hamı burdadır, hamı. Təbrik eləyirik. Onu qucaqladı. Mən də eşim. Mən də eşim. Demokratik ailə qardaşlar. Gələn inşallah. Niyə var işə? Hamı təkbir elə adamı tutur. Hə, bax, hamı yığışıbdı sənin ad günü təbrik eləyirlər. Müqavimətin ad günün təbrik eləyirlər. Qəşəng həyatımızda xalça asmışam, bayraq asmışam, süfrə düzəltmişik. İnşallah tezliklə. İnşallah videolarını görərsən, Allah qoysa. Tezliklə gələrsən, təzədəndən o daha gözəl süfrə açarıq. İnşallah. Allah qoysa. Quzu kəsmək qismət. Allah qardaşı yolu açsın. Amin. Gözüm kəsəcəm, soyacağım. Hə, indi o biri qardaş bacılar da yoldadılar, gələcəklər. Belə. Kəsməyəm məndən, əlimdən heç bir alamam. Hə. Mən də kömək edəyəm. Mən də kömək edəyəm. Bir tərəfana qoyuram. Çox şey eləyə bilmirəm. Bilirəm, bilirəm. Ona görə mənim adımdan hər şey çəkmək. Hamının mənim adımdan sən səlahət adamsan. Mənim tək səlahətin mayəndəm sən. Mənim adımdan hamısına təşəkkür eləm. Dinərzadır. Hamısına çox sağ ol deyir. Sağ ol, sağ ol. Öz minnətdarlığım bildirir. Çox sağ ol, ürəyim. Hamı sənə xoş arzular istəyir. Gülnaz bazın göndəri. Pəncəyəm, ümumət səhmi. Pəncəyəm. Yaxşı yoxsa demək. Sən nə dərsən? Ay, biri yerin göründü. Daz boş gəlmişdi. Eyrə, səni xatırladım orada. İnşallah sağ salamat gəl. Görüşək. Gəl, zanın adı günü təbrik elə. Yaxşı qadınam, sağ ol. İnşallah sağ salamat. Apar onu. İnşallah.
Ölkən danış. Ürəkli ol. Ərvan yaxın. Ağlamır, gülür o. Allah sənə bu evdə ən sevmişdir. Amma yurdun sənin yerin. Amma sən başqasan. Bunlar başqasan sənin ürəksən. Allah sənə var eləsin qardaş. Vəssalam. Bax belə. Ərvan ürəklər hamısı burdadır. Rıza bəy, sən ürəksən. İnşallah, inşallah gələr. Varlığına şükürlər olsun. Səninlə qürur duyuruq. Sən də fikirlədin. Rıza bəy, inşallah, inşallah gələn azad Azərbaycanda günümüz olur. İnşallah. İnşallah. Yenə təbrik edirəm qardaş. İnşallah tezliklə evində şeyində burada görüşək. Mən də sizlərə güvənirəm. Əsas da mənim Tərana xanımın müğayətliyim sizlərə əmanət etmək üçün. Oldu qardaş, oldu. Arxayın ol. Heç bir şey. Tərana gözün üstə qaşın var deyən ola bilməz. Əla, bax belə. Gör qardaşlar nə var. Tarix yazır da Həcər kimi. Həcər xanım. İnşallah. İlza bəy, təbrik eləyirəm. Komandirimizsə. O gün olsun tez bir zamanda azadlıqda bax. Hadinizdə belə şadyanlıq eləyək sizlə bir yerdə. Biz xalq olaraq hamı səninləyik. Müqaməsələrin hamısı səninlədir. Sağ ol, var ol. İlqar qardaş Beyləqandan gəlibdir. Sağ olsun, mənim adıma təşəkkür edirəm. Sağ ol. Başqa sözün sağın canım. Nə istəyin, nə arzun? Nostə zəng edəcəksən gələnə qədər? Yenə qədər. Zəng edəcəm. Bir sənə pişmətdən. Sevim xanımda bir şey. Eşidirlər, hamı eşidir. Rıza bəy, təbrik edirəm sənə. Allah qoysa, tez ilə qapmaqlar. Qəşək oturub bunu, iki dənə quzun söz verirlər. İki dənə quzun kəsib, burada yiyib çəcək. Sən özündən müğayət ol, əsas odur ki, özündən müğayət ol, fikir eləmə, səbr elə, yaxşı olacaq. Fikir eləcə, ona gedəm. Ürəkləş, daha bir göndəri ilə mi? Hə, canım. Nə təcəkdir, hə? Bu tar... Hə. Kitab olacaq, bu tutunda bir şey yapar. Hə, danışıram, ürəyəm. Alo, bəli, bəli. Bugün Rıza bəyim və müqamətin ad günüdür. Ona görə də Rıza bəy zəng eləyibdi. Hər ikisini təbrik edirik. Sən... Sən mənim nəfəsimsən, canımsan, başımın tadısan. Səninlə qürur duyuram. Biz də qürur duyuram. Rıza bəyi tanıyanlar və Rıza bəyin qədri bilənlər, hər kəs Rıza bəyinə qürur duyur. İnternetə girirəm, parolu yazıram, mən internetə girirəm, başqa yerdir ya. Bir şey, saat 4-də çatdıra bilsən, çəkmişdən bir qədər. Qədir bilənlərimiz var olsun, qədir bilməyənlərimiz də par olsun. İnşallah, həndə başlayacaq. İnşallah. Sağ. İki dəqiqə göndərirəm. Belə, canım.